Avroviziya səhnəsindən sonra bütün dünyaya yola açılan Nigar Cəmal Nikkiyə çevrildikdən sonra nələr baş verdi, nələr? Müğənni yaradıcılığı ilə bağlı yeniliklərini, ekskluziv açıqlamalarını Şov Məkan mikrofonuna danışdı. İfaçı çəkildiyi son klipdə başını bağlaması ilə bağlı bəzi məqamları da etiraf etdi. Gece gün önce Sus klipiyle yeniden ona karşı çevrilen fikirlere Sus deyip geçen Nigar Cəmalı bu defa farklı obrazda gördük. Her zaman saçları havada yallı getdiyi halda ifaçının klipte başını bağlaması müzakerelere sebep oldu. Aslında klipte obrazımı bu Kamilənin ideyasıydı. O evvelde böyle çekmek istiyordu. Ben istemirdim. Aslında düşünürdüm ki yaxşı olmaz. Benim stilim değil. Memnun. Dedi ki gel neyse yenilik bir şey, yeni bir şey eləyək. Ve klipi çaynak çekende de ben biraz mutlu edildim ki ya hoşum gelmiyor ona buna ama ondan sonra beğendim. Sus, yalan yalan danışmazsan, galan galan değilsen. Gece yatıp seher durup mahnı okuyan ifaçıların uğur kazanması bir qədər şüphe altına düşür. Nigar, sen de tez-tez mahnı səbətinə yeni ifalar əlavə edirsən. Qorxmursan ki, sevənlərin səndən uzaqlaşar. Yox, ona görə ki, hər mahnı, yəni ildə deyirlər, ildə iki dənə mahnı çarçsan, yəni tutumlu da mahnı belə bir şey olsun. Amma əslində, yəni hardan bilirsən ki, tutacaq bu mahnı ya yox. Cəmşidə, siz bilmirsən ki, yəni bu mahnı keçəcək, keçməyəcək. Düşünürsən ki, mahnı keçə bilməz, amma birdən partladır, belə bir şey. Nigar, bir müddətdir ki, əməkdar artist Röya ilə duet oxuyacağın xəbərləri gəzir. Ancaq hələ də ortada gözə görünən bir duet yoxdur. Problem bilirsiniz necə? Əslində problem yoxdur. Sadəcə bir... Necə deyim, mağını taxmaq üçün yaxşı mağını, həm də duet üçün mağını taxmaq biraz çətindir. Yəni onu çalışırıq, qəşən mağını çalışırıq taxmağa. Bu bir şey, hən iki xanımın, bəli, bir oğlanın bir qız oxuyanda məncə daha da xasantdır duet, mağını taxmaq bu bir. İkincisi də belə, biz qəşən mağını, belə mağını istəyirik ki, həm də, yəni, duet əslində maraqlıdır, maraqlı olacaqdır. Dima Bilal'la duet okuyup klip çektirenden sonra ümumiyyətle Rusya şov biznesinden dağdaman eləyən Nikki orada özünü qətiyyən görmür. Mən Rusya şov biznesi xoşlamıram. Heç xoşlamıram. Bilmirəm niyə heç xoşum gəlmir o şov biznesdən. Biraz orada hələm, necə deyim o, sayıc bir hissi var, belə bir şey hələm qalıb olarda da. Bu var, başqası da yəni orada tanınmış olmaq, daha da popüler olmaq məncə daha da çatın olacaq, biraz lap uzun çəkəcək. İki qız övladı olan Nigar Cəmal bir yandan işini, sənətini, o biri yandan isə ailəsini eyni həyata sığdırmağa çalışır. Hər halda nə qədər çətin olsa da o bunun öhdəsindən gəlir. Mənim yəni... Ana həyatım İngiltərədədir də. Mənim şey, yəni İngiltərədə olanda mən sadəcə qızlarıma baxıram. Mənə heç nə, heç bir, heç kim, heç nə maraqlı deyil. Mən sadəcə uşaqlarımla məşğul olurum. Amma işlə də məşğul olmalıyım. Ona da görə, yəni işlə məşğul olanda mən Bakıya gəlirəm və bütün işləri burada yəni görürəm. Qabaq, yəni Eurovision vaxtlarında 3-5 yaşındadılar. İndi 10-11 yaşındadılar. Uşaq böyük qızdılar da. Ama yani hem de biz kız uşağı yani anaya daha da desteği olur. Bence mamasını daha da başa düşüyor, daha da mamasına yakın olur. Sonda ise biz de müğənniye aile hayatında ve yaratıcılığında uğurlar arz edirik. Sevdiğim el ifrat edir.